Hər zaman olsa, bu mən sizə bir də 2026 yeni zırh paketlərimi aldım dostlar. Bu videoda dostlar çox əla zırh paketlərimiz var. İndi bu qələm birinci bura qoyaq. Başlayaq dostlar yeni zırh paketlərimizi göstərməyə. Balacadan böyük gedim, yoxsa böyükdən balaca gedim? Sizin qərarınız olsun deyəcəm amma mən balacadan böyük getmək istəyirəm. Yoxsa 200 almışam. Bu video bəlkə 20 dəqiqə zad oldu. 200 almışam dostlar. Bu çox əla bir zırh paketdir. Yəni hər kəs bu oyunu bəyənir. Yeni ildə alınacaq bir zırh paketdir. Həm də ucuzdur, sərfəlidir. Bir olsa Big Silver Cracker'ımız var burada. Buna 1 manat, 1.50-yədir. Mən 1 manat aldım. Dostlar bir dənə zırh paketimiz P500-ün balaca aldı dostlar bu. Bunda dostlar 1 manata. Çox qəşəng iyləri var. İylərini həmişə sevirəm mən belə şeylərin. 3 oldu. Deməli uşaqlar, bir dənə P500-ün çox yox. Biraz da yaxşı partiyanı alıb olsa bu yaxşı da alınacaq bir zırh paketdir. Dostlar, bir dənə dostlar ek 150-miz var. Bu yeni ildə qəşəng olan zırh paketlərin birindəndir. Əladır. Düşdüyü yerə. Mənim bəxtim yoxdur. Amma 1 manat almışam P500-də. Sonra Zuki Grand Blonde Flower. Bu da 1 manat almışam. Ətrafa yayılır, partlayır. Partlamır, partlamır. İşıq saçın. Əladır. Hər şey əla deyirəm, amma da, bu da heç bir zəif deyil, yəni. Paçka qutarıb, paçkaları partlatdım burada. Amma bunları partlatmayacağam. Cracker A5 var dostlar burada. Bu biraz da. Ay bir de. Əllərim titrəyir, qoya bilmirəm. Dostlar, deməli bir dənə duamız var, dua. Dostlar, dua 60 qəpiyə idi. Mən 50 qəpiyə aldım. Dostlar, bunu da 50 qəpiyə almışam. Bu 5 dəfə partlayır. P750 almışam. Bu da 1 manat. Yox, 2 manatdır. Bu bir bahadır. Dostlar, bu da 1 manatdır. Bozqurt. Bu qəşəng partlayır. Yəni P750-dən də qəşəng deyil, amma eynidirlər. Biraz P750 daha üstü, amma yenə də qəşəngdir. Explosive dostlar P20 var burada. Bu da əladır. Çox da əla deyil, amma normaldır. Yəni digərlərinə görə yaxşıdır. 2001 var dostlar. Bu əla. Bu həqiqətən əladır. Çox qəşəng partlayır. Dostlar bir dənə də o bax, bu da Explosive-də 1 manat almışam. 2001-ə də 1 manat almışam. Yanlarında bir dənə də E27 gəlir. Bunu da 1.50-yə almışam. Neçə ildir bundan tapa bilmirdim. Evet dostlar, bir dənə zırh paketimiz yan tərəfə qalıb. Görməmişim onu, bağışlayın. Dostlar P1001 P1001. O telefonum təzə dostlar. Qəşəng deyən tez partlayır da. Yəni belə şeylər dostlar, ekran belə tez-tez sərpəndir dostlar. Yəni özdəki ekran tez doğruluyur da. Məsələn, o birisi telefonlar bax gec doğruluyur. Ha. Yəqin videolarda görmüsünüz. Mənimki birbaşa doğruluyur yəni. Bunun Big Bang-ın dostlar çox balaca bir dənə forması var, yəni. Çöpdür bu. Çöp olsa da o qədər də pis deyil də yəni. Sonra bir dənə dostlar şey almışam. Burada P23-ümüz var. İllərin yaddan çıxarılmazıdır bu, yəni. P23 hamı bilir. P23 dostlar hamı sevir. Crazy Robots. Deməli dostlar, E23-ümüz var. Bu da biraz şey aldı, zəif. Bu E23-ün daha da böyük aldı. Yox, daha da şey aldı. Yazıları daha da böyüdü və bu məncə daha da yaxşıdır. Bu arada biraz hündürlüyü daşıyır. Zenga Zenga. Dostlar, Bomb Big Bankımız var. Bu da daha da yaxşıdır biraz. Zenga. Dostlar, P23-ü dostlar 1.50 almışam. Bomb Big Bank 1 manata. Crazy Robots 1.50, Ek23 1 manat. Bu daha da yaxşısı 1.50. Bu 1 manat. Yox. Yəni bu 1 manat. Bu Zenga'da dostlar 1.50. İndi dostlar dinamit var dostlar. Bu dinamitin qiyməti 1 manat 50 qəpik. Qaşa partlayır dostlar, yəni. Zırvaçlarınız bu qədərdir. Sağ olun desəm yalan olar. Hələ videoya yeni başlamışıq. Şimdi dostlar, devam edirik. Zenga var dostlar. Ne dostlar, MK27. Dostlar, burada TP8 var, TP8. Bu da yaxşı bir zırh paketimizdir. Arxaya dayanaq. Mega MK3000 var dostlar burada. Başqa növləri getirin. Mesela bir dənə dostlar yeni zırh paketimiz Crazy Robots. Dostlar o iş fərqli bir dənə növüdür. Sonra deyir görürsünüz dostlar bir dənə Crazy Robotsumuz daha var. Əla partlayır. Partlamır, biraz şeydir bu, partlamış kimi olur amma zəifdir. Bir dənə Crazy Robotsumuz yeni halı var. Bu yeni emalı dostlar. Bu yeniləri, belələrini hara qoymayı bilmirəm. Dostlar, bunu dostlar, bu bank qiymət demək yaddan çıxır. Bu dostlar deməli Zenga'nı 1.50-yə almışam. Zengan 1.50. MK27-ni neçə almışam? 1.50 almışam. TP8 də 2 manat. Bu da 2 manat. Bu da 2 manatdır. Bu Crazy Robots 2.50-dir. Bu görürsünüz dostlar Gold Pearl var. Gold Pearl'ın qiyməti 1.50-dir. Bir dənə Zenga var, amma bu Zenga diqqətli baxsaz, o birisindən daha da böyük dostlar. Bu daha da əla zırh paketdir. Bunu da 2 manat almışam dostlar. Digər iki Zenga da 1.50-yədir. Dostlar Mamba var. Mamba zırh paketimizdən qiyməti 2 manatdır. Bu E6207 də 2 manatdır. Bunun qiyməti ikisi də 2 manatdır. Çox ucuz 2 manatdır. Sonra özünün dostlar burada Mega Pirate var. Sonra bir əllərin içindən yaxşıdır. Bir yaxşı partladı yəni. Titan var dostlar. Titan 2. Bu da 2 manatdır. Ay bilə. Titan 2 qoyduq dostlar. Koy 2010. Koy 2010 da 2 manatdır. Dostlar Titan da 2 manatdır. Bir də Titan ağlamalı olaraq qalsın. Şükür. Bomb Big Bankımız var dostlar. Yeni zırh paket. Dostlar 2 manat dostlar. Bu da əladır, əla. Ciddi deyirəm, çox əla. Burada dostlar 12 manat almışam. Bu da dostlar Black Tiger var. Bu indi kimi gələn hamıslarının toplamının, yox, toplamı da yox, amma bütün hamısından daha da yaxşıdır. Yəni ha, heç bir növ burada bunun qədər yaxşı deyil idi. İndi ən yaxşı növümüzdə, ən yaxşı növlərdən birinə keçirik. Super top dostlar, super top. Çox-çox əla zırh paketdir dostlar, amma super topdan daha da yaxşısı narıncı rənglilər Azərbaycanda çox az tapılan super top. Yəni bu super topun 2 qatı daha da yaxşıdır. Həyatımda ilk dəfə super top narıncıdan Azərbaycanda tapıram və şok oldum da yəni. Azərbaycanda az tapılır. Yəni dostlar bossumuz var, amma bu boss biraz daha balacadır. Digərinə baxarıq. Balaca bossdur, yəni diqqətə baxın balacadır, amma bu daha da böyük bossdur. Əsl bossumuz baxın budur. Əsl bossumuz arasında fərqə bilən baxın. Baxın başlarının fərqinə. Bu daha da böyüdü görürsünüz. Amma bu daha da balacadır. İndi dostlar, ən yaxşı zırh paketlərimizdən biri olan Ko 2020 hər il alıram. Çox qəşəng zırh paketdir. İndiyə kimi 3 ildir alıb almışam bu zırh paketdən və çox əladır. Nə dostlar, Ko 2020 var bu. Deməli dostlar, hamısının qiyməti yaddan çıxıb demək. Super topun bir dənəsini 4 manatdan almışam. Yox, qırmızı olan 3 manat, narıncı olan 4 manat, Boss'un ikisi də 4 manat almışam. Ko 2020-lərin də ikisini 4 manat almışam. Dostlar, qumbara. Görürsünüz dostlar, qumbara var. Burada qumbaranın dostlar birini 6 manatdan almışam. Dostlar, ikinci olaraq da burada bir dənə də qumbara var. İkisi də 6 manat hərəsi. Dostlar, burada yeni bir dənə zırh paketimiz də var. Burada dostlar gördüyünüz kimi Mega Black Devil MK5000. Bu da dostlar 6 manatdır. Dostlar, Flare bu uç göyə uçmur, narahat olmayın, yalandır. Yoxlamışam, çox əla partlaydı. Yəni dostlar, və indi bu ilin ən yaxşı zırh paketi olan Mega MK5000. Görürsünüz dostlar, sırf mənim yeni zırh paketlərim əslində belədir, amma biraz gözləyin. Tam dizayn verim, sonra videonu bitirək. Siz izləyicilərin nə qədər xoşbəxt eləmək istədiyimi başa düşərsiniz. Allah, mənim əllərim niyə belə titrəyir? Görün dostlar, hamısı belə dostlar. Əla zırh paket dostlar. Yəni bundan da çox olan yoxdur. Yəni Azərbaycanda bundan daha da çox zırh paket ala bilən yoxdur məncə. 3 növ, 4 növ, 5, 6, 7, 8, 9, 4, 15, 16, 20, 21, 22, 23, 24, 26, 27, 28, 29, 30, 31, 32, 33, 37, 38, 39, 40, 45 fərqli növ var dostlar. Paçka da əslində var, partladım. Yeni paçkanın da 46 növ olacaq və yeni 50 dənə növ zırh paket olacaq. 4 fərqli növünü almamışam. Sağ olun dostlar, Allah'a əmanət.